İndi isə ətraflı. Bugün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Respublika Prenatal Mərkəzində Azərbaycanın 10 milyonuncu sakini Mehriban Həsənovanın valideynləri ilə görüşüblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Respublika Prenatal Mərkəzinə gəldilər. Dövlətimizin başçısı və xanımı Azərbaycanın 10 milyonuncu vətəndaşının valideynləri ilə görüşdülər. Saat 09:30 radələrində. Bilirəm, bizim deyirdik bu hadisəni. Belə altında sizin həyatınızda çox əlamətlər hadisə baş vermişdir. Eyni zamanda ölkəmizin həyatında. Sizin köpəniz ölkəmizin 10 milyoncu sakinidir. Sizi təbrik edirəm. Çox sağ olun. Sağlam böyüsün, sizi sevindirsin. Çox sağ olun. Xalqımızı sevindirsin. Bu tarixi hadisədir. Azərbaycan xalqını təbrik edirəm bu gözəl hadisə münasibəti ilə. Biz gözləmirdik ki, bizim körpəmiz 10 milyonumuz, Azərbaycanın 10 milyonumuz sakin olar. Əhalimiz artır. Yadımdadır 9 milyonuncu sakin. 2010-cu ildə dünyaya gəldi. 9 il ərzində əhalimiz 1 milyon artdı. Amma son 15 il ərzində 1,7 milyon əhali. Bu, bizim gücümüzü artırır, ölkəmizin qüdrətini artırır. Eyni zamanda onu göstərir ki, ölkəmizdə sosial-iqtisadi inkişaf gedir. Çünki əhalinin artımı birbaşa sosial vəziyyətlə bağlıdır. Mənim xəbərim yoxdur. Mənə mətbuat xəbərlərinə girib oxudum, gördüm ki, sağ olun, elə ilk öncə siz təbrik etmişsiniz. Bəli, bəli. Çox sağ olun, çox minnətdarıq. Çox gerekçe yaşandı, bəli. Sizin birinci... Bəli, bəli, ilk övladınızdır, bəli. İlk? Bəli, bəli, ilk uşağınızdır. Maşallah, Allah sağ olsun. İlk siz təbrik elədiyinizə görə elə adım da... Adım da sizin adınızı qoyamayır. Sağ olun, çox sağ olun. Siz də xeyirdə adını verin. Çox sağ olun, verirəm. Çox sağ olun. Xoşbaxt olsun, sağ olun. Bu hadisəni bütün xalqımız bayram edir. Bəli, bütün ölkəmiz bayram edir. Bizə çox sevindirik, çox sevinirik. Biz də sevindik ki, şəhərimizin belə gözəl tibb ocaqlarının olmasına, Prenatal Mərkəzin direktoru Sevinc xanıma, körpənin sağlam şəkildə dünyaya gəlməsinə, Rübabə xanıma öz təşəkkürümüzü bildiririk. Bu mərkəz çoxdan fəaliyyət göstərirdi. Hardasa 10 il bundan əvvəl əsaslı yenidən qurdu, təmir olundu. Bəyəndi ölkəmizin aparıcı tibb mərkəzlərindən biridir və son illərdə ölkəmizin hər bir yerində doğum evləri, doğum şöbələri, həstəxanalar tikilir. Bəli, bəli, yorum yox ki. Çox sağ olun. Çox sağ olun ki, gəldiyələrdir. Bu Həsənova Mehriban Rauf qızının sertifikatıdır. Çox sağ olun. Ölkəmizin 10 milyoncu sakinidir. Çox sağ olun. Onu sizə təqdim edirəm. Çox sağ olun. Bəli, bu həmin sertifikatın başqa variantıdır. Sizə dövlət tərəfindən mənzil hədiyə olunur. Bu da mənzilin çıxarışıdır. Çox sağ olun. Və gözəl balanızın hesabına vəsait də köçürülür. Çox sağ olun. Allah'ın xeyrinə olun. Sizlərin istifadə edin.
Çox sağ olun. Çox sağ olun. Allah razı olsun sizə. Bu da hədiyələrdir. Çox sağ olun, çox var olun. Minnətdarız sizə. Sağ olun, təbrik edirəm sizə. Sağ olun, sağ olun, sağ olun, təbrik edirəm. Sağ olun, sağ olun, təbrik edirəm. Çox sağ olun.